Azərbaycan hakimiyyəti üçün ölkədə məsələn sosial problemlərdən danışılması, korrupsiyadan danışılması, məmur özbaşınalığından danışılması onlar kriminal deyil, təhlükəli deyil. Hətta özlərinin himayə elədikləri, prezident aparatının himayə elədiyi o dırnaqarası müxalifət partiyalarına da imkan veriblər ki, bu mövzuları danışsın. Azərbaycan hakimiyyətini, rejimi silkələyən Vahid Əhmədovun əsasən iki açıqlaması oldu. Biri ondan ibarət oldu ki, Vahid Əhmədov faktiki etiraf elədi ki, bu ölkədə seçki keçirilsə, ölkədə ən çox səsi Xalq Cəbhəsi partiyası alar. Biz o öz sıralamasında Xalq Cəbhəsini ikinci çəkdi. Birinci yapı qeyd elədi. Amma hər kəs bilir ki, Vahid Əhmədov ayıq adamdır, məlumatlı adamdır, hansı ölkədə yaşadığımızı bilir. O yapı deməyə bilməz. Ona görə də heç kim o birincini ciddiyə almadı. O, belə deyək də, formal qeyd etmədi. Amma ondan sonra əgər Azərbaycan hökuməti 30 il bu qüvvəni məhv eləməyə çalışıbsa, xüsusilə son illərdə İlham Əliyev dəfələrlə Xalq Cəbhəsini bitirməklə bağlı göstərişlər veribsə, nifrət çıxışları edibsə, bizə qarşı olmazın təzyiqlərini edibsə, son illərdə partiyamızın 40 nəfər funksioneri siyasi məhbus həyatı yaşayıbsa, yüzlərlə fəalımız inzibati məhbus həyatı yaşayıbsa və bütün bunlardan sonra bu hökumət komandasında, bu parlament komandasında olan, belə deyək ki, nisbətən onların içində o düz sözü deməyə qadir olan və nisbətən hamısından daha hörmətli olan biri qalxıb məhz seçki olacaqsa, həmin bu qüvvə səs alacaq etirafını eləyirsə, bu hökumətin bütün bizə qarşı apardığı uzun illər o təbliğat kampaniyasının boşa çıxdığının etirafı oldu. Etiraf oldu. Bütün deməli hakim düşərcək bir-birinə dəydi. Həm də ona görə ki, Vahid Əhmədovun bu açıqlamalarını xalq bir mənalı dəstəklədi. Yəni, Vahid Əhmədov bunu desəydi, xalq onunla mübahisəyə girsəydi, bu cür effekt olmayacaqdı. Amma xalq onu bir mənalı şəkildə dəstəklədi ki, məhz məsələlər Vahid Əhmədovun dediyi kimidir. Deməli, ona görə də birinci Azərbaycan hakimiyyətini bax, bu çox ciddi şəkildə narahat elədi ki, Xalq Cəbhəsinin prinsipial müxalifətin legitimliyi etiraf olunmuş oldu. Onun elektoral bazasının böyüklüyü etiraf olunmuş oldu. Və həm də xalqın da Vahid Əhmədovla həmrəylik bildirməsi bu fikrin altını cızmış oldu. İkincisi, Vahid Əhmədov sizin də sualınızda vurguladığınız kimi, Rusiya-Ukrayna savaşının bitməsi ilə bütün dünyada demokratiyanın bərqərar olacağına ümidini ifadə elədi və bunu istədiyini ifadə elədi. Bax, bu çox təhlükəli idi hökumət üçün. Necə yəni? Siz bu komandadasınız. Siz bu hökumətin seçdiyi bir nəfər ölkədə seçici var. Vaxtilə Gülər Əhmədova bunu deyib. Həmin o bir nəfərin də seçib razılaşdığı parlamentdə oturmuşsunuz və siz demokratiya arzuluyursunuz. Necə ola bilər bu? Azərbaycan hakimiyyətinin mahiyyətinin göstəricisidir bu. Vahid Əhmədov bütün dünya üçün və Azərbaycan xalqı üçün demokratiya arzuladığına görə onunla bu şəkildə rəftar elədilər, onu linç elədilər. Ona qarşı çox böyük bir, qara quruf bir kampaniya apardılar. Nəyə görə? Təkcə bax, bu rejimi elə rüsva eləyir başa düşən insanların gözündə. Nə deyib Vahid Əhmədov? Deyib ki, demokratiya olsun. Nə gözəl. Hansı xalq istəməz ki, demokratiya olsun, olmasın? Niyə görə olmasın ki bu? Xalqını sevən insan bəs necə düşünməlidir ki? Amma Azərbaycan hakimiyyəti axı mahiyyətcə demokratiya düşmənidir. Axı Azərbaycan hakimiyyəti demokratiyaya nifrət eləyir. Ona görə də Vahid Əhmədovu bax bu iki kilid məsələyə görə bu şəkildə qara quruçasına ona qarşı kampaniya apardılar və tamamilə əks effekt əldə olundu. Hörmətli izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm ki, bu günlərdə mən rast gəldiyim elə YouTube-da Kanal 13 sorğu keçirmişdi. 13 min nəfər qatılıb bu sorğuya, 13 min nəfər. Və bir müxalifət kanalı deyil bu kanal. Məsələn, mənim heç vaxtı çıxışlarımı verməyiblər. Demək, bir dəfə əvvəllər olub, sonra olmayıb. Və bu kanalda keçirilən sorğuda Vahid Əhmədov mu düz deyir, yoxsa ona qarşı o danışan parlamentdəki təmsilçilər mi düz deyir? Sorğusunda 13 min iştirak eləyən insanın 97%-i Vahid Əhmədov düz deyir, dedi. Təsəvvür edirsiniz, yəni faktiki Azərbaycan hakimiyyəti özünün, belə deyək, o primitiv düşüncəsi ilə
Vahid Əhmədova qarşı cüya kampanya aparırdı. Əslində özünü rüsva eləmiş oldu. Azərbaycan xalqı Vahid Əhmədovun dediyi fikirlərə sahib çıxdı. Söhbət burada şəxsən Vahid Əhmədova o 97%-in dəstək verməyindən getmir. Söhbət Vahid Əhmədovun dediklərinin düz olmasını 97%-in təsdiqləməsindən gedir. Təsəvvür edirsiniz? Yəni burada da Azərbaycan hakimiyyətinin bacarıqsızlığı, ümumiyyətlə ictimai rəylə işləyə bilməməsi. Ümumiyyətlə bunlar zoru bilirlər və zora istinad elədiklərinə görə, həmin o siyasi üsullarla, xalqla işləməyi tamamilə bilmədiklərinə görə özlərini daha da pis formada rüsva eləmiş oldular. Nəyə görə bəs bunu elədilər? Heç şübhəsiz ki, müsahibədən 10 gün sonra qurulmuş bu tamaşa birbaşa İlham Əliyevin istəyi ilə olmuşdu. Həm də onu mən deməliyəm ki, Vahid Əhmədov bu parlamentdə ən nüfuzlu millət vəkilidir. Hakimiyyəti müdafiə edir yeri gəlmişkən, yəni çaşıb ondan müxalifətçi düzəltmək fikrinə düşməyək, sonra məyus olaraq. Xeyr, Vahid bəyə şəxsən insan kimi hörmətim var. Amma təəssüf eləyirəm ki, o müxalifətdə deyil, kaş ki, müxalifətdə olaydı. Amma təəssüf ki, o hökuməti, hakimiyyəti müdafiə eləyir. Amma hakimiyyət də onun nə qədər önəmli olduğunu bilir. Bunu açıq danışaq ki, məsələn, vaxtilə o xalq arasında Quba üsyanı kimi tanınan, Qubadakı o hadisələr baş verən zaman, o kütləvi etirazlar, sonra bir müddətdən sonra hətta onlar ixtişaşa da çevrildi. O etirazlar baş verən zaman Azərbaycan hakimiyyəti xalqın önünə çıxa bilmirdi. Azərbaycan hökumətinin içində kimsə yox idi ki, o danışsın, xalq onu dinləsin. Ancaq Vahid Əhmədov nail oldu ki, Qubada başlanmış həmin o etirazlar daha böyük coğrafiyanı əhatə eləməsin, daha böyük fəsadlara gətirib çıxarmasın, ancaq onu xalq eşitdi. Azərbaycan hakimiyyəti bilir ki, Vahid Əhmədovun onların yanında olmağı onlar üçün əslində bir fürsətdir. Amma hətta belə bir adama da dedilər ki, buna imkan vermək olmaz ki, bu oturub demokratiyyəti çəkdiyini açıq danışsın və sabahlar başqaları da başlayarlar demokratiya həsrəti çəkməyə. Başqaları da başlayarlar İlham Əliyevin siyasətinə zidd olaraq real müxalifətin gücünü etiraf eləməyə. Ona görə də şəxsən İlham Əliyevin tapşırığı ilə mən buna əminəm ki, başqaları buna cəsarət eləməzdi. Vahid Əhmədova qarşı həmin bu güya kütləvi pisləmə kampaniyası vuruldu. Və siyasətdən kənar olduqlarına görə bu işi o Türkiyə qardaşlarımızın dediyi kimi üzünə gözünə bulaşdırdılar. Özlərinə daha böyük zərər elədilər. Vahid Əhmədovun tərəfdarlarını daha da artırdılar. Onu daha da populyar elədilər. Onun dediyi tezisləri daha da tirajlanmış oldular. Bütün parlament isə bütövlükdə tam tərkibdə Vahid Əhmədovla demək olar ki, toqquşdu və əzildi. Bu toqquşmadan əzilən Azərbaycan hakimiyyəti oldu. Azərbaycan xalqı əslində Vahid Əhmədovu əsas götürərək, onu bir simvol kimi götürərək, hökumətə olan bütün o neqativ münasibətini ifadə eləmiş oldu. Azərbaycan hakimiyyətindən nə qədər narazı olduğunu ifadə etmiş oldu. Və oradakı o deputat təyin edilmiş adamlar, onların bir çoxları özlərinin danışıqları ilə özlərini ifşa etmiş oldular. Və demək olar ki, Azərbaycan xalqının gözündən daha da düşmüş oldular. Ona görə hesab edirəm ki, cüya məqsədləri profilaktika idi. Cüya Vahid Əhmədova da biz linç eləyiriksə, görün sizin hər hansı biriniz belə danışsanız, sizi nə eləyərik mesajını vermək istəyirdilər. Amma necə deyək, obrazlı desək, açılan güllə öz ayaqlarına dəydi və əslində bu kampaniyadan hakimiyyət özü rüsvay olaraq çıxdı. Antidemokratik mahiyyəti ortalığa çıxdı. Hansı mənəvi prinsiplərdən ibarət olduqları ortaya çıxdı, Azərbaycan xalqına gerçək münasibətləri ortaya çıxdı, demokratiyaya nifrətləri ortalığa çıxdı, demokratiyanın gəlişindən qorxuları ortaya çıxdı. Ona görə də hesab edirəm ki, bu kampaniya Azərbaycan hakimiyyəti üçün tam uğursuzluqla başa çatdı.